Bu gün sizinlə iş masasında qovluqların yaradılması, qovluqlara adların verilməsi, qovluqların adının dəyişdirilməsi haqqında video təlimatı hazırlayacağıq. Bunun üçün ilk öncə iş masasına keçid edirik. İş masasında mausun sol düyməsinə, yəni boş bir yerdə mausun sol düyməsinə bir dəfə tıqldatmaqla açılmış əmrlər arasından yeni düyməsini sıxırıq. B. Yeni düyməsinin üzərinə gəldikdə yenidən bizimlə əmrlər e, siyahısı görürük, yenidən biz əmrlər siyahısı görürük. Burada qovluq əmrini seçirik. Və bu zaman artıq iş masamızda yeni qovluğun yaradılması prosesini izləyirik. Və qovluğumuza ad vermək üçün biz istədiyimiz adı buna veririk qovluğumuza və Enter düyməsini sıxmaqla artıq bizim iş masasında qovluğumuz yaradanmış olur. Qovluğun adının dəyişdirilməsi üçün qovluğub üzərində Bir dəfə sol düyməni sıxırıq. Açılmış əmrlər arasından adı dəyişdir əmrini seçirik. Adı dəyişdir əmrini seçdikdən sonra yenidən biz daha öncə yazdığımız adı silib yeni adı yazaraq qovluğumuza yeni adı vermiş oluruq. Bu qovluğu burdan kəsib digər bir hissəyə yerləşdirmək istəyiriksə yenidən qovluğun üzərindən bir dəfə sol düyməni sıxırıq və kəs əmri ilə qovluğu artıq iş masasından götürmiş oluruq. Qovluğu aparıb biz yerləşdiririk başqa bir istənilən hissədə. Məsəl üçün yükləmələr, məsələn, açıram də yükləmələr bölməsində bir dəfə yenidən mausun sol düyməsini çıqıldadıram əlavə et düyməsini sıxmaqla artıq baxın iş masasında yaratdığınız qovluq bizim yükləmələr bölməyimizə keçid etmiş olur və yenidən iş masamıza döndükdə artıq həmin qovluq baxın burada yoxdur.